Robert, bu gün durmadan əhalinin başını qatırlar ki, müharibə olacaq. Və bu təkcə bütün bu məsələlərdən, digər məsələlərdən, o cümlədən tərtər qətliamının gündəmə qayıtması, müzakirəsinə qayıdılmanın səbəbindən deyil. Gündəmi dəyişməsin, 1000 dənə onu çıxadırlar da. Bəli, və o cümlədən müharibəyə də gedəcəklər. Artıq NATO-nun baş katibinin Azərbaycana səfəri, onun Ermənistana gedəndən sonra Paşinyanın deməsi ki, bu 4 kəndi istəyirsiniz, gəlin götürün. Bu birisi dedi Qurban bəy. Bu o deməkdir ki, görək sonra nəyi bəhanə edib müharibə deyəcəksiniz. Biz də başa düşürük, Brüsseldəki də başa düşür, Vaşinqtondakı da başa düşür, hətta İravandakı da başa düşür ki, Putinə söz verilibdir ki, biz Zəngəzur dəhlizini açacağıq. Və bu kəndlərin geri alınması Rəsul planı... Rəsul üzr istəyirəm, bu təkdənə Zəngəzurun açılması deyil. Bu Zəngəzur açı Putinə təhvil vermək istəyir, Rusiya vermək istəyir. Yoxsa... Bəli, bəli, o... Putin, Paşinyan belə narahat olmaz ki... Bəli, Paşinyan indi də getdi, o bilirsiniz, o cəmaatla görüşüb, o kəndlərin cəmaatına. Deyib ki, biz çıxmalıyıq oradan, yoxsa müharibə olacaq bir həftəyə. Bu bütün mətbuatda yayılıdır. Dünya mətbuatında yayılıdır. Yəni ki, NATO-nun baş katibi gəldi, Bakıda dinlədi, dedi ki, nədir qarnınızın ağrısı? Dedilər ona ki, 4 kənd istəyirik, bizim kəndlərdir. Bu yaxşı. Getdi Ravana, Paşinyanı razı saldı. Paşinyan dedi ki, yaxşı, verirəm bunu. Verməsəm, müharibə olacaq. İndi görək, sonra nə istəyəcəksiniz? Bunun hamısı, bütün bəhanələr onun başındadır ki, növbəti dəfə Azərbaycan balalarını qıldırsınlar Rusiyanın maraqları üçün. Ən vacibi də öz hakimiyyətin ömrünü uzatmaq üçün hər şey gedir. Qurban bəy, mən etiraz eləmirəm. Söz veriblərsə, sözə əməl eləmək lazımdır. Yıxsınlar bütün qohum əqrabalarını, bütün o nazirləri, məmurları, onların ailə üzvlərini. Kişi nədənsə alandırsınlar, göçsünlər, dəhlizi açıb versinlər Putinə. Mən etiraz eləmirəm. Amma niyə Ofeliya xanım kimi kimsəsiz, kasıb bir insanın övladı getməli? Ya şərlənməlidir, ya şəhid olmalı. Niyə? Niyə Valizə xanım kimi anaların övladları getməlidir? Niyə? Bu gitsin Zakir Həsənovun oğlu, Nəcməddin o boynu yoğun oğlu var vergidə vəzifələrə qaldırdılar. O gitsin döyüşdür. Söz vermişsiniz, gedin asın. Siz Putindən alverə gedəcəksiniz, bu millətin övladları qırılacaq, yiyəsizdən. Yox, onlar yiyəsiz deyil. Onların yiyəsi ilə bu xalqdır. Və siz bunu görürsünüz. Onların yiyəsi bizləriyik. Biz qoymayacaq siz bu xalqı qırğına verəsiniz. Biz qoymayacaq siz bu xalqın övladlarını şərbiyib tutasınız. Hələ bu dindarlarla bağlı çıxartdığınız oyunlar, Qurban bəy, elə dəhşətli faktlar əldə eləmişəm. Bu barədə hələ ayrıca danışacaq. Onlar da susurlar, danışmırlar. Onlar da danışmırlar. Qurban bəy, mən heç kimi qınamam. Ailələrlə təhdid edirlər, uşaqlarla təhdid edirlər, az yaşlı uşaqlarla təhdid edirlər. Mən danışacağım onların yer, narahat olmasın. Baxmayaraq ki, dindarlar Rusiyanın Ukraynaya hücumunu, təbii o adamlar demirəm konkret, dindarlar böyük bir hissəsi, demişdim bunu da sizə, bunlarda bir Rusiya sevgisi var, bir patoloji, bir xəstəli səviyyəsində, hansı ki, bugün bunları qurban verənlərdən biri Rusiyadır. O İran vasitəsilə əmələ gələn məhəbbətdir də o. Bəli, bəli. İndi İranda 4-5 təxribatçını ruslar hazırlayıb 30 qruplar Qurban bəy. O təxribatçılar oradan fax verilən kimi başlayırlar ki, bizim Azərbaycanda silahlı dəstələrimiz var və İlham Əliyevin orqanları da bundan istifadə edilmiş tapşırıq verir. Tutub çalırlar içəri. Konkret təxribatçılardır. Rusiya FSB-sinin hazırladığı təxribatçılardır. Və bizim günahsız, sadəlöv, bədbəxt, sağ dindarlarımız onun güdasına gedirlər. Nədir, hansısa dələduz İran ayatullahlarına inan. O şərəfsizlərin heç biri dindar deyil, onların hamısı siyasi alverçidir.
Onlar dünyada terrorçu yetiştirmekle başlıyor. Bu mevzuya kaydası. Ama Tərtər mövzusundan da geri çekilmeyecek. Ona göre ki, Tərtər Azerbaycan'ı ya məhv ya xilas edilecek. Qurban Bey, siz hüquqşünasın bunu benden yaxşı görürsünüz. Dikkat getirmişsiniz, Tərtər cinayetinden sonra ölkede necə bir öz başınalıq yaran, necə kriminallaşma artıbdır, məmur kriminallaşması. Artık demek olar ki, heç nədən qorxmurlar. Ne cinayet geldi öğretirler? Narkotik alverinden tutmuş katillere kadar. Sebebini bilirsiniz ne? Yok, böyle geçmez. Cezasızlık bir sebebi. Bəli, bəli, bəli. Bunlar hamı gördü ki, Tərtər boyda cinayet öğretenler cezası kalıblar. Bunlar da özlerine bir mənəvi haq tapdılar ki, sən ola, mən olmaz. Ona göre bu şeyi yayılacak. Zinəkəli halı nedir ki bu? Buradan tam dərəbəli olacak ülkede. Ömer bir daha bugün əzən susan qurbanların ailə üzvlərinə, özlərinə müraciət edin. Aldanmayın. Bizi aldadırlar. Kompensasiyayla aldadırlar. Nə bilim, sığortayla, nə bilim, yardımla. Aldadırlar. Aldadırlar və sizi günaha batır. Gəlin çıxın danışın. Özlər necə aldadırlar, Rəsul bəy? Haqlarını verəcəkləri vədiyle aldadırlar, vədiyle. Haqlarını da vermirlər. Vermirlər və özlərini də günaha batırırlar, Qurban bəy. Yani. Özlərini doğmalarının qanınla, ruhunla alverə bulaşdırırlar. Bu dəhşətlidir. Ona görə mən bir daha bütün Tərtər qurbanlarına, öldürülənlərin bugün əzən susan ailə üzvünü, işgəncə görüb bugün əzən üzə çıxmayanların özlərinə müraciət edir. Qorxmayın, gəlin. Mən də bax, bu əziz gündə mən inanıram ki, bax, o efirdə olan insanların Valide bacının adından, Qurban bəyin adından, Fərid bəyin adından, digərlərinin adından söz verə bilərəm ki, biz sizin arxanızda duracaq. Axır buna qədər. Mütləq, axıra qədər. Buna əmin olun. Mən bir də hər kəsə təşəkkür edirəm. Hər kəsə bu əziz gün münasibətini təbrik edirəm. Sağ ol, qardaşım. Hər kəsi birliyə, həmrəyliyə dəvət edirəm. Sağ olun. Var olun. Təşəkkürlər.